Hörmətli izləyici, Şiyə həmvətənim. İndi sizə göstərəcəyimiz kadrlarda elə dəhşətli bir məqama aydınlıq gətirəcək ki, dinimizdə bundan daha önəmli bir məsələ yoxdur. Allahı bundan artıq qəzəbləndirən bir şey yoxdur. Birinci kadrda məlum şəxs Allaha yox Hüseynə dua edir. Hətta Fatimə ilə Hüseynə təvəssül edir. İkinci kadrda isə Allahın ən böyük adının Fatimə olduğunu söyləyirlər. And olsun Allaha, bu kəlmələr bunların şəxsi fikirləri yox, tutduqları yolun əsası olan hədis kitablarında keçən məsələlərinin özəh məsələlərindəndir. Bu nəsihətimizi dinləyən hər bir vicdan sahibi haqq olduğumuzu biləcək və inşallah tövbə edəcəkdir. Bütün məsələlərə aramızda hakim olan Allahın Furqan adlandırdığı, yəni haqqı batildən fərqləndirən Quran kitabını götürəcəyik. Bu kitabla bəyan olunan haqqa boyun eğmək hər bir iman sahibinin borcudur. Mən də sizin adınızdan deyim, hə? Hüseyn, sənə and veririk Anon Zəhraya. Bir də bizim evlərə nəzər elə. Bir də mənim balama nəzər elə. Bir də bax o yatağda yatan xəstəyə nəzər elə. Hüseyn, bir dənə nəzər elə günahkar canımıza. Hüseyn, nəzər elə bizə. Hüseyn, nəzər elə bizə. İnana bilmirəm ki, anası Zəhraya and verəsən bizi qoyakən. Allahın ən uca adı Fatimədir. Gördüyümüz kimi, bu şəxs Allaha yox, məhz İmam Hüseynə dua edir. Ondan ehtiyacını istəyir. Lakin etdiyi Məkkə müşriklərinin duasından da daha şiddətlidir. Çünki onlar dua etdikləri ilahlarını vasitə edib onlarla ancaq Allaha yaxınlaşardılar. Bu isə Fatimə ilə İmam Hüseynə yaxınlaşır. Hamısını izah edəcəyik. Əvvəla gəlin dua nədir, ona baxaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm belə söyləmişdi. Dua ibadətin özəyidir. Xahiş, tələb, əmr kimi istək formalarından fərqli olaraq, dua zamanı dua edən sanki bir qul kimi dua edilənin qarşısında zəlil olur. Dua etdiyinin ona kömək edəcəyinə etiqad edir və ona ehtiyacını ödəməsi üçün yalvarır. Məhz gördüyünüz videodakı şəxs kimi. Uca Allah isə Quranda qullarından yalnız ona dua etmələrini istəyir və duanı ibadət adlandırır. Baxın, Rəbbiniz dedi, mənə dua edin. Mən də sizə cavab verim. Həqiqətən mənə ibadət etməyə təkəbbür göstərənlər cəhənnəmə zəlil olaraq girəcəklər. Qafir surəsi 60-cı ayə. Qurana görə müşriklərin etdiyi əsas ibadət də məhz dua idi. Görün Allah bu barədə nə deyir? Allahı qoyub qiyamət gününədək özünə cavab verə bilməyənlərə dua edən kimsədən daha çox azmış kim ola bilər? Halbuki dua etdikləri onların dualarından xəbərsizdirlər. İnsanlar bir yerə toplanılacaqları zaman dua etdikləri onlara düşmən kəsiləcək və onların ibadətini inkar edəcəklər. Əhqaf surəsi 5-ci, 6-cı ayələr. Baxın, hər iki ayədə Uca Allah duanı ibadət adlandırdı. Bunlar da Hüseynə dua edir, Hüseynə ibadət edirlər. Allahdan qeyrisinə dua edir, Allahdan qeyrisindən ancaq Allahın qadir olduğu bir məsələdə kömək diləyirlər. Ya Hüseyn, ya Əbəlfəz deyərək onlara yalvarırlar. Allahdan başqasına dua bəhs nədir? Bu elə Allahın uca kitabında adlandırdığı şirkdir, yəni böyük şirk. Bu cür dua məhz elə Məkkə müşriklərinin etdiyi ibadət idi. Bir çox insan səhv olaraq zənn edir ki, Məkkə müşrikləri ilə bağlı ayələr övliyaları və ya ölmüş imamları, peyğəmbərləri, insanları çağırmağa aid deyildir. Onlar belə deyirlər. Əvvəla, çağırdıqlarımız büt deyil. İkincisi, biz dua etdiyimiz övliyaların Allahdan müstəqil qüdrətlərinin olduğuna iman etmirik. Üçüncüsü, onları sadəcə vasitəçi və şəfaətçi görürük. Güya bu məsələlərdə olan fərqə görə şirk haqqındakı ayələr bunlara şamil edilmir. Biz hər bir şübhəyə tək-tək aydınlıq gətirəcəyik. Birinci şübhələri. Çağırdığımız övlialar büt deyirlər.
Əvvəla qeyd edək ki, uca Allah Quranda əmr edir ki, Allahla yanaşı heç nəyə, heç kimə dua edilməsin. Gəlin ayələrə baxaq. Şübhəsiz ki, məscidlər Allahındır. Allahla yanaşı heç kəsə dua etməyin. Cin surəsi 18-ci ayə. Bu belədir. Çünki Allah haqdır. Kafirlərin ondan başqa yalvardıqları isə batildir. Həqiqətən Allah ucadır, böyükdür. Həc surəsi 62-ci ayə. Göründüyü kimi ayələr ümumidir və qadağa Allahdan başqa ölü, diri, canlı, cansız dua edilən hər bir şeyi, hər bir kəsi əhatə edir. Üstəlik, uca Allah müşriklərin yalvardıqlarının, dua etdiklərinin təkcə büt olmadığını, insanlar olduğunu da Quranda bildirmişdi. Yalvardıqlarının dirildiləcək şeylər olduğunu söyləmişdi. Baxın, görün ayədə Allah nə deyir? Allahdan başqa dua etdikləri heç bir şey yarada bilməzlər. Çünki onlar özləri yaradılmışlar. Onlar ölüdürlər, diri deyillər və nə vaxt dirildiləcəklərini də bilmirlər. Sizin ilahınız tək olan ilahdır. Ahirətə inanmayanların qəlbi haqqı inkar edir, özləri də təkəbbürlüdürlər. Nəhl surəsi 20-22-ci ayə. Hamımız bilirik ki, bütlər ölmür və dirildilmirlər. Başqa bir ayədə isə Allah belə deyir. O gün Allah onları və onların Allahdan başqa ibadət etdiklərinin hamısını məhşər ayağında cəm edərək deyəcək. Mənim bu qullarımı haqq yoldan siz mi azdırdınız, yoxsa onlar özləri azdılar? Onlar, yəni ibadət olunanlar deyəcəklər, sən pak və müqəddəssən, sənin əvəzinə özümüzə başqa himayədarlar, ilahlar götürmək bizə yaraşmaz. Baxın, burada da söhbət bütlərdən getmir, çünki bütlər dirildilmirlər, çünki bütlər ilah götürmürlər özlərinə, burada salihlərdən söhbət gedir. Həmçinin bir çox ayədə uca Allah kafirlərin və müşriklərin dua etdikləri, yalvardıqları, sığındıqları ilahların eşidən canlılar, cinlər, mələklər, peyğəmbərlər, Allah qulları olduğunu bildirmişdi. Baxın ayələrə. Allahdan savayı çağırdıqlarınız da sizin kimi qullardır. Əgər doğru deyirsinizsə, çağırın onları, sizə cavab versinlər. Əraf surəsi 194-cü ayə. Başqa ayədə Allah deyir, O sizə mələkləri və peyğəmbərləri özünüzə ilahlar qəbul etməyi buyurmaz. Məgər o sizə siz müsəlman olduqdan sonra kafir olmağı əmr edərmi? Ali İmran surəsi 80-ci ayə. Deməli, bugün Allahla yanaşı hansısa diri və ölü insana dua etmək, Allahın qadir olduğu şeyləri onlardan istəməklə Məkkə müşriklərinin duaları arasında heç bir fərq yoxdur. O zaman şirk olar ki, onları Allahdan müstəqil bilək ki, müstəqil güc sahibidir. Bu şirkdir. Birbaşa məsumun özündən istəmək olar, ya yox. Birbaşa Əlidən istəyirəm. Ya Əli, Allaha xatir mənə köməl. Yox, Əlinin özündən istəyirəm. Birbaşa özündən. Olar olmaz, bəli olar. Alo, salam əleyküm. Salam, salam. Qardaşım, Məhəmməd Sahindir. Kim? Hacı Sahin. Bəli, bəli. Bir sual var inşallah, olar qardaş, narahat edinlə. Dur, dur. Mən İmam Hüseyindən kömək istəyə bilərəm. Bəli, istəyə bilərsiniz, onlar da Allahdan istəyir, söyətə. Oldu, çox sağ olun. İkinci şübhəyə qayıdaq. Deyirlər ki, biz dua etdiyimiz övlələrin Allahdan müstəqil qüdrətlərinin olduğuna iman etmirik. Cavabımız budur. Bu yalvarışların yönəldiyi kəsin yox. Allahın hər şeyə qadir olmasına etiqad etmək, bu yalvarılan, dua edilənin müstəqil olaraq qüdrətinin olmamasını və sadəcə vasitəçi olmasını düşünmək məsələnin mahiyyətini dəyişmir. Çünki Allahın Quranda vəsf etdiyi Məkkə müşrikləri, kafirləri də ancaq Allahı xaliklikdə, rəblikdə, yaradan olmaqda, ruzi vermək məsələlərində təkləşdiricidirlər. Və ondan başqa heç kimin müstəqil qüdrətinin olduğuna etiqad etmirdilər. Görün Allah onları necə vəsf edir. De, sizə göydən və yerdən ruzu verən kimdir? Qulaqlara və gözlərə hakim olan kimdir? Ölüdən diri çıxaran, diridən də ölü çıxaran kimdir? İşləri yoluna qoyan kimdir? Onlar deyəcəklər, Allah.
De, bəs belə olduğu halda Allahdan qorxmursunuz? Yunus surası 31-ci ayə. Başqa bir ayədə Allah onları belə vəsf edir. Əgər sən onlardan göyləri və yeri yaradan, günəşi və ayı ram edən kimdir deyə soruşsan, onlar mütləq Allahdır deyəcəklər. Onlar necə də haqdan döndərilirlər. Ənkəbut surəsi 61-ci ayə. Üçüncü şübhəyə qayıdaq. Övliyaları sadəcə vasitəçi və şəfaətçi görürük deyirlər. Məkkə müşrikləri də dua və ibadət məsələlərində dua etdiklərini, ilahlarını Allaha rəblikdə yox, ibadətdə şərik qoşurdular. Onların ancaq şəfaətçi və vasitəçi olduğunu bildirirdilər. Gəlin ayələrə baxaq. Allahı qoyub başqalarını özlərinə ilah dost tutanlar, biz onlara ancaq bizi Allaha daha çox yaxınlaşdırsınlar deyə ibadət edirik, deyirlər. Zümər surəsi 3-cü ayə. Başqa ayədə Uca Allah onları belə vəsf edir. Onlar Allahı qoyub özlərinə nə bir zərər, nə də bir fayda verə bilənlərə ibadət edir və onlar Allah dərgahında bizim şəfayətçilərimizdir, deyirlər. De, yoxsa Allaha göylərdə və yerdə bilmədiyi bir şeyi mi xəbər verirsiniz? Allah onların qoşduqları şəriklərdən uzaqdır və ucadır. Yunus surəsi 18-ci ayə. Baxın, bütün bunlar onları xilas etmədi. Niyə? Çünki onlar, yəni Məkkə müşrikləri Allahdan başqalarına dualarını və ibadətlərini yönəldərək onların şəfaətçi və vasitəçi olduğunu söyləyirdilər. Beləliklə, Məkkə müşrikləri barədə olan ayələrin Allahdan qeyrisinə dua edən hər bir kəsə aid olması bəlli oldu. Allahla yanaşı kiməsə dua etməyin niyə qadağan olması isə sadədir. Hər şeyin tək Rəbbi, yaradanı, tək ruzu verəni, tək idarə edəni ilahlıqda və ibadətdə də tək olmalıdır. Görün, Uca Allah bunu öz kitabında necə izah edir? O gecəni gündüzə, gündüzü də gecəyə qatır. O günəşi və ayı ram etmişdi. Onların hər biri müəyyən olmuş vaxta dək hərəkət edir. Bu sizin Rəbbiniz olan Allahdır. Mülk onundur. Sizin ondan başqa yalvardıqlarınız xurma çəyirdəyinin pərdəsinə belə sahib deyil. Əgər siz onları çağırsanız, onlar sizin duanızı eşitməzlər. Eşitsələr də cavab verə bilməzlər. Özləri də qiyamət günü sizin onlara ibadət etdiyinizi danacaqlar. Heç kəs hər şeydən xəbərdar olan Allah kimi sənə xəbər verə bilməz. Gördüyün kimi, ayədə Uca Allah hər şeyi tək idarə etdiyi, tək yaratdığı üçün ibadət və ilahlıqda da tək olduğunu bizlərə bildirir. Əziz həmvətənim, bunlar sizi böyük şirkə çağırırlar. Böyük şirkin aqibəti isə əbədi cəhənnəmdir. Uca Allah buyurur, şübhəsiz ki, Allah özünə şərik qoşulmasını bağışlamaz. Bundan başqa günahları isə dilədiyi kimsəyə bağışlayar. Allaha şərik qoşan kəs iftira atmaqla böyük bir günah etmiş olur. Nisa surəsi 48-ci ayə. Sonra belə bir şübhə ortaya atılır. Allah Quranda mənə vasitə ilə yaxınlaşın deyir. Biz də imamı övlanı vasitə götürür, deyirlər. Şübhənin cavabı isə belədir. Bil ki, Uca Allah yüzlər ayədə özü ilə yanaşı heç kimi çağırmayın, heç kimə yalvarmayın dediyi halda nəyə görə o açıq aydın ayələri yox, məhz bu ayəni özünüzə bayraq edirsiniz. Axı Uca Allah vasitəyə dua edin demədi. Əgər vasitəyə dua etmək icazəli olsaydı, Məkkə müşriklərin yalvardığı vasitələr niyə inkar olunardı? Quranda zikr edilən vasitənin məhz icazəli vasitə, salih əməllər və həmçinin Uca Allahın gözəl və ad sifətləri olmasını biz ekranda gördüyünüz bu video çarxda Quran ayələri ilə isbat etmişik. Həmçinin ekranda gördüyünüz digər video çarxda biz təvəssülün bütün icazəli və icazəli olmayan növlərini izah edirik. Amma bunların etdikləri təvəssül deyil, bunların etdikləri məhz birbaşa həmin şəxslərə, həmin ilahlara Allahdan qeyri olan o ilahlara ibadət etmək, dua etməkdir. Hörmətli həmvətənim, Uca Allah Quranda yüzlərlə ayədə ancaq ondan istəməyi, onunla yanaşı heç kimdən istəməməyi,
duaları birbaşa eşitdiyini, tək qəbul etdiyini və tək cavab verdiyini bildirmişdi. Biz yalnız sənə ibadət edir və yalnız səndən kömək diləyirik. Fatihə surəsi 5-ci ayə. Şübhəsiz ki, məscidlər Allahındır. Allahla yanaşı heç kəsə dua etməyin. Cin surəsi 18-ci ayə. De, mən yalnız öz Rəbbimə dua edirəm və kimisə ona şərik qoşmuram. Cin surəsi 20-ci ayə. Qullarım səndən mənim barədə soruşsalar, mən onlara yaxınam. Mənə yalvaranın duasını yalvardığı vaxt qəbul edərəm. Qoy onlar da mənim çağırışımı qəbul edib, mənə iman gətirsinlər ki, doğru yola yönələ bilsinlər. Bəqara surəsi 186-cı ayə. Darda qalan kimsə yalvardığı zaman ona cavab verən, şəri soğuşduran və sizi yer üzünün varisləri edən kimdir? Heç Allahla yanaşı başqa bir məbud mu var? Siz necə də az düşünürsünüz? Nəml surəsi 62-ci ayə. Başqa bir şübhələri isə belədir. Padişahların yanına girə bilmədiyim kimi Allahın da qəbuluna birbaşa yox vasitəçilə girirəm deyirlər. Bil ki, padişahların yanına onlarda olan bəzi naqisliklərə görə girə bilmirsən. Üstəlik, padişahın özü ilə birbaşa əlaqən olsa, məsələn, sənə mobil nömrəsini verib, istənilən məsələdə məni istənilən vaxt ara deyərsə, padişahı qoyub vasitəçiyə zəng etmək ağıllı bir iş olmazdı. Həmçinin padişah desəydi ki, vasitəçiyə yox, birbaşa mənə zəng elə, mənə zəng eləməsən birbaşa sənə qəzəblənəcəyəm. Belə desəydi, ondan başqasına zəng etmək padişahı qəzəbləndirərdi. İstənilən halda uca Allahı padişahlarla müqayisə etmək düzgün deyildir. Və uca Allah bizə daha yaxındır. Bizdən ancaq onu çağırmağımızı istəmiş və bizə verəcəyini vəd etmiş. İlmi ilə, eşitməsi ilə bizə şah damarımızdan yaxın olmasını bildirmişdi. Digər şübhələri isə belədir. Məgər müdürdən, həkimdən, varlıdan qüdrəti çatacağı bir məsələdə kömək istəmək olmaz? Cavabımız budur. Bu çağırış və istəmənin heç bir problemi yoxdur. Çünki bunun məsələmizlə, yəni dua ilə heç bir əlaqəsi yoxdur. Bu tələb və ya xahişdir. Heç kim həkimə dua etmir. Ey həkim, mənə şəfa ver demir. Şəfa istəmir. Əksinə, verdiyi pulun müqabilində onu müalicə etməsini tələb eləyir. Bəzi hallarda hətta həkimi hədələyir. Həmçinin heç kim müdürə dua etmir. Ondan ya müdür deyərək ruzu istəmir. Əksinə, onun imkanı çatan şey ondan istəyir. Bu növ istəmə və ya tələb dua hesab edilmir. Çünki dua ibadətdir. Dua və xahiş, tələb ayrı-ayrı şeylərdir. Ümid edirik ki, bu cür sadə məsələnin ibadətin ən mühüm forması olan duadan fərqini hər kəs gözəl bilir. Hörmətli izləyici, bütün bunları bildikdən sonra Allahın duada, ibadətdə təkləşdirilməsinin vacib olmasına inanacaqsan və uca Allahı duada təkləşdirəcəksən, həmçinin sənə Quran oxumağı və dediklərimizin açıq aydın Quranda yazıldığını görməni və doğru yolun nə olması barədə düşünməni nəsihət edirik. Allah bütün xalqımızı doğru yola yönəltsin.